Natavan Quliyeva. Tüzəli xanım nə dərəcədə diri idi, canlı idi? Buyurun. Natavan, səni təbrik edirəm. Birisi stilistikan çox maraqlıdır, qəşəngdir, əlasan. Sən əslində sübut elədin ki, sən çox potensiallı ifaçısın. Sübut elədin bunu. Bəli, doğrudan belədir. Bravo. Rikitativ yerlər, kupletlər əla səslənirdi. Dərinlik var, hisslər var. Sən başlayanda ki, o notları, yuxarı notları, nəfəsivi göstərirdin, notun uzunluğunu göstərirdin. Orada səndə emosiya çatışmırdı. Sən biraz göbut deyəcəm, sanki belə dümdüz bir not oxuyurdun. Kaş ki, sən orada daha hissli oxuyardın. Lap effekt, lap perfect olardı. Yəni, bunu mən sənə deməli idim. Amma hər şey əladır, təbrik edirəm. Çox təşəkkür edirik. Eldar, buyurun. Natavan, çox sağ olun, çox gözəl ifa idi. Mən Tüzəli xanımın sözünə qüvvət, mən orada o qədər də enerji hiss eləmədim və yuxarı notlarda, xüsusilə də sonda, daha çox qışqırtı kimi gəlirdi. Bəli, bəli, bəli. Mən onun yanında dayanmışam, o qədər enerji hiss eləyirəm. Yəqin ona nəsə çatmayıb, biraz da artırmaq lazım idi. Original nə bir səs idi. Hər şey hiss elədi, həyəcan. Möhtəşəm səhsə. Elə mən də efirdən əvvəl yanardım, biraz toxunardım. Amma hər şey həqiqətən gözəli idi. Çox sağ olun. Çox sağ olun. Brünət xanım görək nə deyəcək? Natavan oxumağa başlayan kimi, keçdim bu balaca qızdan bu gözəl səs necə çıxır, belə qəşəng. Çox qəşəng idi. Natavan, sən səhnədə çox rəngli bir figursan. Səhnəni doldura bilirsən. Yəni, mən sənə uğurlar arzu edirəm. Sən sabah birisi gün səhnədə olsan, inanıram ki, tamaşaçıya yaxşı pis fərq eləməz, sən maraqlı olacaqsın. Çox sağ olun. Bugün həqiqətən də o çox rəngli figurlu tamaşaçı da ona biganə deyil. Təşəkkür edirik. Görək ustadınız sizə necə rəy verəcək. Birazdan görüşəcəyik. Hələ ki, kulisdə gözləyək.